Bakıda keçirilən ADEX 2018 Azərbaycan Beynəlxalq Müdafiə Sərgisinin ikinci iş günündə istehsalçı şirkətlərin nümayəndələri ilə sifarişçilər arasında ikitərəfli görüşlər keçirilib. Dünyanın 29 ölkəsini təmsil edən 224 şirkət öz məhsullarını iştirakçılara tanıtmaqla yanaşı yeni əlaqələr qurmağa da maraq göstərib. Azərbaycan da ev sahibi olaraq müdafiə sənayesinin istehsal etdiyi müasir silah nümunələrini nümayiş etdirib. Sərginin fəal iştirakçıları kimi Azərbaycan Müdafiə Sənayesi Nazirliyi, eləcə də Nazirliyin nəzdindəki istehsalat birlikləri və zavodlar o cümlədən ANAM agentliyi əsas rol oynayıb. Sərgidən Müdafiə Sənayesi Nazirliyinin istehsal etdiyi müxtəlif çaplı silahlar da nümayiş olunur. Rəşad müəllim, Azərbaycan bu sərgidə nə qədər rəqabətə davamlı silahlar nümayiş edir? Əvvəl onu qeyd edim ki, ADEX sərgisi 2014-cü ildən Bakı şəhərində təşkil olunur və bu sərgi Azərbaycanın müdafiə qabiliyyətinin, Müdafiə Sənayesi Nazirliyinin imkanlarının dünyaya tanıdılması baxımından olduqca böyük əhəmiyyətə malikdir. Azərbaycan 2009-cu ildən xarici sərgilərdə iştirak edir və burada müəyyən silahlarımızı biz nümayiş etdiririk. Bizim silahlarımız açığı bu günləri dünyanın müxtəlif ölkələrində istifadə olunur ordular tərəfindən. NATO ölkələrindən götürsə qardaş Türkiyəni və digər NATO ölkələri bu siyahıda göstərmək olar. Eləcə də müxtəlif qitələrdə, Asiyada, Afrikada, Amerikada bizim Azərbaycanın istehsal olan silahlar Made in Azerbaycan brendi ilə istehsal edilir. Və Azərbaycan silahları bu günləri öz sınaqlarını praktik olaraq döyüş bölgəsində keçir. Yəni bizim silahlar döyüş əməliyyatlarında istifadə olunaraq hərbçilərimizin təklifləri əsasında təkmilləşdirilir. RPG 7B2 əl qumbaratanımızı biz götürsək və bu qumbaratanımızın üstünlükləri barədə mən bəzi şeyləri qeyd etmək istəyirəm. Məsələn, bu qumbaratanımızın silahlı qüvvələrimizin istifadəsində yer alır və ilk istifadəçisi Azərbaycan ordusu olub, amma ilk NATO istifadəçisi olaraq Türkiyəyə bu qumbaratan ixrac edilib. Müdafiə sənayesi sərgisi regionda ən böyük silah və hərbi texnika ekspozisiyalarından biri olmaqla yanaşı, müasir silah və avadanlıqların, o cümlədən Azərbaycanın müdafiə sənayesi kompleksinin gücü və qüdrətini nümayiş etdirmək üçün mühüm platforma sayılır. Müdafiə sərgisində hava hücumundan müdafiə və raket əleyhinə müdafiə sistemləri, hərbi gəmi qayırma, silah sistemlərinin hazırlanması və modernləşdirilməsi, pilotsuz uçuş aparatları sistemləri, atıcı silahlar, döyüş sursatları və təchizatları, zirehli texnikalar və digər təyinatlı silah və sursatlar nümayiş olunub. Sərginin açıq meydançasında hərbi və xüsusi təyinatlı texnika, ağır silahlar və zirehli maşınlar təqdim edilib. Bu stenddə də Azərbaycan yerli istehsalı ilə diqqət çəkib. Azərbaycan Müdafiə Sənayesi Kompleksi bu ilki Müdafiə Sənayesi sərgisində iri çaplı və atıcı silahlarla yanaşı zirehli texnikalarını da nümayiş etdirir. Ramil müəllim, bu ilki sərgidə nümayiş olunan zirehli texnikaların üstünlüyü nədən ibarətdir və yeniliklər nədən ibarətdir? Azərbaycan Müdafiə Sənayesi Nazirliyi, ümumilikdə Müdafiə Sənayesi Kompleksi zirehli texnikaların istehsalı sahəsinə böyük önəm verir. Bugün Azərbaycan Silahlı Qüvvələrinin istismarında Müdafiə Sənayesi Nazirliyinin istehsalat birliklərində yaradılan zirehli texnikalardan istifadə olunur. Qarşıda gördüyümüz maşın Tufandır. O hazırda sınaq mərhələsindədir. Növbəti maşın isə Matador və Marauder maşınlardır. Bunlar 2016-cı ilin aprel döyüşlərində də silahlı qüvvələrin istifadəsində olmuşdur və özünü çox yaxşı göstərmişdir və dünyada öz imkanlarına görə sayılıb seçilən zirehli texnikalardan biridir. Qarşıda gördüyünüz BTR 70 və BRDM 2 zirehli maşınları, zirehli transportörları Azərbaycan Müdafiə Sənayesi Nazirliyinin istehsalat müəssisələrində modernləşdirilmişdir. Sovet istehsalı olan maşınlardır. Modernləşdirilmişdir. Bugün bu maşınlar ilk mərhələdən artıq çıxmışdır. Yəni BTR 70 bazası deyil, artıq orada yeniliklər əlavə olunmuşdur. Həmçinin müasir standartlara cavab verən məqamlar tətbiq olunmuşdur.
Sərgidə Azərbaycan istehsalı olan Gürcə patrul maşınının xarici ixracı həyata keçirilib. Müdafiə Sənayesi Nazirliyinin Milli Aerokosmik Agentliyində Toyota Hilux bazasında hazırlanan və ilk nümunəsi 2012-ci ildə təqdim edilən Gürcə patrul maşını zirehsizdir. Maşın xüsusi təyinatlı qüvvələrin nəqli üçün nəzərdə tutulub. Müdafiə Sənayesinin istehsal etdiyi aviabombalar da iştirakçılar tərəfindən maraqla qarşılanıb. Sərgidən Müdafiə Sənayesi Nazirliyinin istehsal etdiyi müxtəlif təyinatlı aviasiya bombaları da nümayiş olunur. Bax, gördüyünüz bu bomba beton qurğuları məhv etmək üçündür. Bu isə 500 kilogram kalibrli qəlpəli fuqaslı aviasiya bombasıdır. Arxada gördüyünüz isə müxtəlif təyinatlı qəlpəli fuqaslı aviasiya raketləridir. Sərgidə bir sıra iştirakçı ölkələr əvvəlki illərlə müqayisədə öz milli ekspozisiyalarının sahəsini daha da böyütmə şansı əldə edib. Təmsil olunan şirkətlərin sayının çoxluğuna görə ilk dördlüyə daxil olan ölkələr sırasına Türkiyə, Rusiya, İsrail və Belarus daxil olub. Ümumilikdə ziyarətçi şirkət və qurumlarla birlikdə sərgi coğrafiyası 44 ölkəni əhatə edib. Мы традиционно участвуем на выставке IDEX, привозим свою продукцию. Biz ənənəvi olaraq ADEX sərgisində öz məhsullarımızı nümayiş etdiririk. Bizim burada bir çox sifarişçilərlə yaxşı əməkdaşlıq əlaqələrimiz var. Bura bizim üçün ənənəvi bazardır. Azərbaycandan və digər ölkələrdən olan sifarişçilərimizin tələblərini bilirik. Bu baxımdan yeni məhsullar gətirmişik. Bu sərgi sayəsində köhnə həmkarlarımızla əlaqələrimizi bir növ təzəliyirik. Onların fikirlərini, hansı təklif və istəklərinin olduğunu öyrənirik. Bizim üçün hansı istiqamətin yarandığını qiymətləndiririk. Çox fəal işləyirik. Hər saat ən azı iki görüşümüz olur. Sərginin sabahkı günü vətəndaşlar üçün açıq olacaq. Orxan Mədəlov, Cavid Qədirov, CBC.